Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsində Ülvi Bağça yolunda. Bağçaya çox yaxın, məktəbə çox yaxın bir yerdə sizə bir dənə yaşayışlı, belə xudmani həyətli hazır ev təqdim edirəm. Ən əsası qazın, işığın sayğacları var. Ev hardasa bir 5 ilin tikilisidir. Rahat 5 ilin tikilisidir. Həyət yan sahəsində bax görürsünüz, qəşəng belə güllər düzülüb. Alan şəxs divarlarında da düzəldə bilər. Evdə hal-hazırda yaşayış var və evin qiyməti çox münasib qiymətdir. Daxil olan kimi birinci qonaq otağıdır. Bax, belə bir qonaq otağımız var. Sanitarla sanuzelimiz. Qonaq otağından promoy keçid mətbəxədir. Yəni bu hissəni belə o jaluz kimi bir şey var. Onunla da gələcəkdə bağlamaq olar. Bura detski otağıdır. Burada ailə otağıdır. Ailə otağında taxt qalıcıdır. Dəyərli izləyicilər, evin qiyməti 48 min manatdır. Ülvi bağça yolundadır. Reallıq olsa qiymətdə indi cüzi bir razılaşmaq olar. Bizi izlədiyiniz üçün təşəkkürlər.